Azərbaycanda 3 xüsusi təyinatlı hərbi kollec yaradılacaq. Bu, Prezident İlham Əliyevin gənclərin hərbi sahədə təhsil almasının təşviq edilməsi ilə bağlı tədbirlər haqqında fərmanında öz əksini tapır. Fərmana görə, Nazirlər Kabineti peşəkar gizir heyətinin hazırlanması məqsədi ilə Bakı, Gəncə şəhərlərində və Naxçıvan Muxtar Respublikasında Azərbaycan Respublikasının Müdafiə Nazirliyinin strukturuna daxil olan Milli Müdafiə Universitetinin tabeliyində 3 xüsusi təyinatlı hərbi kolleci 3 müddətində yaratmalı və bu barədə Azərbaycan Respublikasının prezidentinə məlumat verməlidir. Hərbi kolleclərin fəaliyyətinin təşkili və zəruri infrastrukturun yaradılması məqsədi ilə 2023-cü il dövlət büdcəsində nəzərdə tutulmuş Azərbaycan prezidentinin ehtiyat fondundan Müdafiə Nazirliyinə ilkin olaraq 2 milyon manat məbləğində vəsait ayrılır. Hərbi kolleclərə qəbul olanlara 500 manat birdəfəlik ödəniş, 100 manat təqaüd, 200 manat ailə üzvlərinə maddi yardım, 150 manatbə məblə yığında hesabda yığılan ödəniş təsis ediləcək. Məzun olanlar Azərbaycan ordusuna 5 təqvim ili zabit və ya gizir kimi həqiqi hərbi xidmət keçdikdən sonra yaşayış sahəsinin alınması üçün ipoteka və kredit zəmanət fondunun vəsaiti hesabına güzəştli ipoteka kreditindən istifadə etdikdə müvafiq yaşayış sahəsinin qiymətinin 15 faizədək olan hissəsi dövlət büdcəsi tərəfindən ödəniləcək.